Əziz ballar, hər birinizi xoş gördük. Bu günlərin mən sizə 4-cü sinif Azərbaycan dili dərsliyindən ən böyük dövlət rəvayətinin izahını verəcəm. Burada uşaqlar, bax, ən böyük dövlət rəvayət yazılıb. Gəlin görək, rəvayət nədir? Digər hekayə və nağıllardan onu fərqləndirən cəhəti nədir? Rəvayət bir hadisənin əhvalat haqqında nəsillərdən nəsillərə ağızda dolaşan mövzusu çox zaman fövqəladə xarakter daşıyan qısa nağıl hekayə deməkdir. Rəvayətlərdə uzaq və yaxın dövrün tarixi həqiqətləri özünəməxsusluğu qorumaqla bədii təfəkkürə məxsus konkretliyi qoruyub saxlayır. Rəvayətlər konkret bir hadisənin faktı əhatə edir və ibrətamiz bir sonluqla bitir. Uşaqlar, sizə görə ən böyük dövlət nədir? Ən böyük dövlət ağıl və bilikdir. Ən böyük dövlət sağlamlıqdır. Ən böyük dövlət çoxlu pul, mal və mülkdür. Ən böyük dövlət dostlardır. Yaxşı, mən istəyərdim ki, mətnimizə keçmədən öncə siz rəy bölməsindən qeyd edəsiniz. Ən böyük dövlət sizə görə hansıdır? Öz variantınızı seçin. Daha sonra mətnlə tanış olduqdan sonra mən sizə deyəcəm ki, ən böyük dövlət bu 4 dənə variantdan hansı olacaq? Özünüz də mətni oxuduqdan sonra, tanış olduqdan sonra görəcəksiniz ki, əslində insanın ən böyük dövləti nə imiş. Keçmiş zamanlarda bir cavan oğlan daim öz kasıblığından şikayət edərdi. Ah, kaş mənim də böyük dövlətim olaydı. Onda mən həmişə deyib gülüb yaşayardım deyə o həmişə giləylənirdi. Bir qoca daşınan onun evinin yanından keçəndə oğlanın sözlərini işitib dedi. Sən nədən şikayətlənirsən? Sən ki böyük dövlət sahibisən. Mən dövlət sahibiyəm, deyə oğlan təəccübləndi. Bəs hanı? Sənin gözlərin. Sən bir gözünün əvəzinə nə almaq istərdin, deyə qoca ondan soruşdu. Sən nə danışırsan? Deyə oğlan təşvişlə ona cavab verdi. Mən gözümü heç bir xəzinəyə dəyişmərəm. Yaxşı, deyə daşına sözlərinə davam etdi. Onda gələrlərini kəsək. Əvəzinə sənə çoxlu qızıl verərəm. Yox, mən əllərimi qızıla satmaram, deyə oğlan cavab verdi. Daşına dedi. İndi görürsən ki, sən necə dövlətlisən? Bəs nə üçün şikayətlənirsən? Mənə inan. İnsan üçün ən böyük dövlət qüvvət və sağlamlıqdır. Bunları heç bir pulla almaq olmaz. Qoca bunu deyib öz yolu ilə getdi. Hə, uşaqlar, bu mətndən gəldiyimiz nəticə nə oldu? Bizə vermək istədiyi ibrətamiz hikayə nə oldu? Daimə həyatından giləylənən insanlar var ki, mən kasıbam, mənim heç nəyim yoxdur. İndi bu mətn bizə nəyi demək istədi? Bizə nəyi çatdırmaq istədi? Biz insanlar üçün ən böyük var dövlət nədir? Əgər insan sağlamdırsa, onun kasıblıqdan şikayət etməyə haqqı yoxdur. Baxın, uşaqlar, burada görürsünüz. Uşaqlar, gəlin özümüzdən bir nəticə çıxardaq ki, bizim bir yanımız ağrıyanda adi bir dişimiz ağrısın, bir yanımız ağrısın, başımız ağrısın, insanın gözündə nə pul görünür, nə var dövlət, nə cahicəlal, nə də başqa bir şey. Heç bir şey öz əhəmiyyətini kəsib etmir. Yəni, bizim üçün ən dəyərli, əsas olan nədir? Bizim bədənimizin sağlam olması. Əgər sən sağlamsansa, əlin qolun varsa, sən elə dövlətlisən. Dövləti nə ilə qazanmaq olar? İnsan öz işi ilə, əziyyəti ilə, zəhməti ilə, alın təri ilə, ağlı ilə, şüuru ilə qazana bilər, düzdürmü? Sənin gözlərin olmadıqdan sonra, əllərin olmadıqdan sonra o pulun da bir əhəmiyyəti olarmı sizcə? Əlbəttə ki, olmaz. Yəni, insan üçün ən dəyərli xəzinə nədir? Onun elə sağlamlığıdır. Daha sonra onun dövlət ağıl biliyidir, daha sonra onun dostlarıdır. Ən sonda uşaqlar, çoxlu pul, mal, dövlət əsasdır. Yəni, sənin, belə deyək, var dövlətin ola bilər, amma dostların olmaya bilər, ağlın biliyin olmaya bilər. Məsələn, atadan qalma bir mal, mülk, çoxlu var dövlətin qalıbdır hansısa bir övlada. Lakin oğlanın, övladın ağlı yoxdur. Yoxdursa, o var dövləti bir gün içində də xərcləyib qutara bilər. Yəni, ola bilər ki, sənin var dövlətin var, ağlın var, amma dostların yoxdur, yalqızsan. O var dövlətin də yenə bir əhəmiyyəti qalmayacaq. Amma bunlar içərisində sizin üçün ən dəyərli olan əlbəttə ki, sağlamlığınızdır. Bunu heç vaxt unutmayın, uşaqlar. Gəlin, indi isə uşaqlar, burada bax, mən sizə bir dənə qısa bir mətn oxuyacağım. İstəyirəm onun ardını sizə tapşırıq kimi verəm. Həyatımın ən çətin anları idi. Yoxsulluq məni sıxırdı. Ayaq yalın, baş açıq, küçə ilə gedir və taleyimə lənət oxuyurdum. Birdən əlil arabasında oturmuş bir dilənçi gördüm. Onun ayaqları yox idi.
Biz sizə tapşırıq verin, mətni davam etdirin, əsər qəhrəmanının bundan sonra hərəkətlərini və düşüncələrini ən azı 5 cümlə ilə ifadə edin. İstəyən kim gözəl bir fikri varsa, rəy bölməsinə qeyd edə bilər. Gəlin kiçiyini tapşırıq verin. Tapşırıq bir də deyir ki, İnsan üçün gözlərin, əllərin əhəmiyyəti nədir? Yalnız gözlər və əllərlə dövlətdə olmaq olarmı? Onlarla yanaşı nələr vacibdir? Bunu nəzərə alaraq dialoqu davam etdir. Gəlin birinci sualımıza cavab verək. İnsan üçün gözlərin və əllərin əhəmiyyəti nədir? Biz gözlərimizə ətraf aləmi uşaqlar görürük, yəni dərk edirik. Əllərlə toxunuruq, işlərimizi neyinirik görürük. Yəni əllərlə, gözlərlə bir yerdə öz işlərimizi neyinirik, yerinə yetiririk. Birinci sualları yazıram cavabını. Əllərimizlə toxunuruq. İşlərimizi yerinə yetiririk. İkinci sualımıza yalnız gözlər və əllərlə dövlətdə olmaq olarmı? Əlbəttə olar. Çünki biz onlarla bir çox işlərimizi yerinə yetiririk. Bir çox işlərimizi yerinə yetiririk. Onlarla yanaşı nələr vacibdir? Onlarla yanaşı bütün bədən üzvlərimiz, yəni orqanlarımız. Bütün bədən üzvlərimiz vacibdir. Bədən üzvlərimiz, orqanlarımız vacibdir. Yəni Allah Taala onlar bizim bədənimizə hər hansı bir üzv vacibdir ki, bizdə var. Yəni onların hər birinin özünə məxsus funksiyası var. Ürəyin öz funksiyası var, ağlın, ayağın, kolun, gözün, qulağın, burnun. Yəni hər bir orqanın özünə məxsus xüsusiyyəti var. Ona görə hər biri bizim üçün nədir? Vacibdir. Deyir, bunu nəzərə alaraq dialoqu davam etdir. Burada dialoqumuz harada bitir? Yox, mən əllərimi qızıla satmıram, deyə oğlan cavab verdi. Daşı olan dedi, indi görürsən ki, sən dövlətlisən. Siz bunu iki cür və daşı olan ona suallar verə bilər ki, bəs ayaqlarını istəsən, ayaqlarını mənə verərsən və yaxud da deyə bilərsiniz ki, onda... Ayaqlarını, ürəyini, ağlını mənə ver. Əvəzində dünyamı sənə verim. Yəni, dünyanın bütün naz neymətlərini sənə verim. Olan nə deyər? Yox, sən nə danışırsan? Onları sənə versəm, nəyimə gərəkdir var dövlət? Bu cür şəkildə də davam etdirə bilərsiniz. Sonda oğlan da neyinir? Öz səhvini başa düşür ki, yəni dünyada sağlamlıqdan böyük var dövlət yoxdur. Bu mənim versiyam oldu. Yəni, bu cür davam etdirmək. Siz öz versiyanızı, yəni, burada istəyir ki, sizin təxəyyülünüzü inkişaf etdirmək istəyir də. Yəni, oğlan sonda səhvini başa düşür ki, necə axmaqlıq edib, səhv eləyib ki,
düşünür ki, mən dünyanın ən kasıb insanıyım. Amma əslində heç də belə deyilmiş. Dünyanın ən zəngin var dövlətli insanlarından biriymiş. Yəni, öz təxəyyülünüzə uyğun olaraq, bəlkə sizin fikirləriniz tamam başqa cürdür. Hər kəs öz fikrini, ideyasını yaza bilər, qeyd edə bilər dialoq şəklində. Məsələn, yazırsınız, bax görürsünüz, yazır daş yonan dedi. Tre qoyur, atdan öz sözlərini yazır. Sonra yazır ki, məsələn, cavan oğlan dedi. O şəkildə dialoq bu cür şəkildə qurulur. Yəni, ard-arda cümlələri yazmırsınız. Fikir verin, burada dialoq. Əgər fikir versəz, görərsiniz. Yox, mən əllərimi qısa satmıram. Bax, cavab verdi. Hər dəfəsini yeni abzasa keçib. Daş yonan dedi. Görürsünüz, dedikdən sonra iki nöqtə yeni abzasdan tre ilə qoyur. Yəni, dialoq şəklində qurun. Bunu mütləq öz fikrinizi yazın. Tapşırıq 2-yə baxaq. Tapşırıq 2. Səncə nə üçün mavi rəngli cümlənin sonunda həm sual, həm də nida işarəsi qoyulubdur? Sən nə danışırsan? Həm cavab almaq məqsədi ilə verilən sual cümləsidir, həm sual cümləsidir. Həm də yüksək hiss və heyecanla deyilib. Nida cümləsidir. Bu şəkildə yazıb qeyd edirsiniz. Burada 4-cü sualdır. Özünüz mütləq öz təxəyyülünüzə uyğun davam etdirin. Bugünlük dərsimiz bu qədər. Hələlik.